Martın 28-dən Kiyevdə tədris prosesi distant formada bərpa olunacaq. Bu barədə Kiyev şəhər hərbi administrasiyası məlumat yayıb. Bildirilib ki, bazar ertəsindən etibarən paytaxtın bütün təhsil müəssisələri onlayn formada tədrisi bərpa edəcək. Qeyd olunur ki, müharibə dövründə distant təhsilin məqsədi təkcə yeni biliklərin mənimsənilməsi deyil, həm də psixoloji dəstək və ünsiyyətdir.